Rusiyanın baş naziri Dmitri Medvedev hökumətin tam tərkibdə istifaya getdiyini açıqlayıb. Bu barədə RIA Novosti məlumat yayıb. Rusiya prezidenti Vladimir Putin bu addıma görə hökumət üzvlərinə təşəkkür edib. O, hökumətin istifa verən üzvlərinin hər biri ilə görüşəcəyini bildirib. Lakin hələlik onların öz vəzifələrini icra etməsini xahiş edib. Buna qədər Rusiya prezidenti Federal Məclisə göndərdiyi müraciətdə Dövlət Dumasına yalnız koordinasiya etməli deyil, həm də baş nazirin namizədliyini təsdiqləməyi təklif etmişdi. Bu da siyasi sistemi ciddi şəkildə dəyişdirəcək, eyni zamanda təmsilçisi və icra hakimiyyəti orqanları arasında qarşılıqlı əlaqəni daha da səmərələndirəcək. Qeyd edək ki, Rusiya prezidenti Vladimir Putin Federal Məclisə illik müraciətində ölkə konstitusiyasına dəyişikliklər və bununla bağlı ümumi xalq səs verməsinin keçirilməsini təklif edib. Rusiya dövlət başçısının konstitusiya ilə bağlı dəyişikliklər təklifinə əsasən ölkə prezident respublikası olaraq qalır, lakin idarə sistemində parlamentin rolu artırılır. Bütün bunların 2024-cü ildə Rusiyada keçiriləcək növbəti prezident seçkilərinə kimi həyata keçirilməsi ehtimal olunur. Bu dəyişikliklərin fonunda hökumət istefaya getməli olub.